Əvvəlki vaxtlarda yoluxmalar az idi, amma son zamanlar Azərbaycanda koronavirus yoluxanlarının sayında artım müşahidə olunur. Bunu İcbarət Tibbi Səhiyyə üzrə Dövlət Agentliliyinin idarəetiminin sədri Zaur Əliyev bildirib. Günlər üzlə yoluxma hallarıdır. Başlayır bu fevralın 28-dən və bu günə qədər hardasa o aprelin ortalarında bu daha yuxarı qalxmışdı bu dalğa var idi amma daha sonra isə artıq düşməyə başlamışdı və son zamanlar yenə artım, son bir neçə gündə də artım müşahidə olunur. Bunun da ki birbaşa əlaqəsi sırf karantin rejiminin yumuşalması ilə əlaqələndirmək olur bizim epidemioloqlar tərəfindən. Çünki son zamanlar təəssüflər olsun ki, biz müşahidə edirik ki, əvvəl bizim insanlarımız daha çox bu fərdi qoruyucu vasitələrə üstünlük verirdilərsə son zamanlar şəhərdə gəzdikdə, istər ictimai nəqliyyatda da görürük ki, vətəndaşlarımız maskalardan istifadə eləmirlər və ümumiyyətlə bu sosial məsafənin qorunmur və bunları biz təşəbbüs olsun ki, izləyirik. Əgər biz hardasa 1 həftə, 10 gün bundan qabaq 10 nəfərdən 4-5 nəfər də görərdik isə ki, şəhərdə maska ilə gəzirlər. Artıq son 1-2 gündə heç 1-2 görmək çox çətindir. Görürük biz bunu. Və bütün bunlardakı yenə də bizim təəssüflər olsun ki, yoluxma sürətinin artmasına səbəb olur.